ერთი კილოგრამი რუსმანი, ორი შაქუჩი, ერთი პატარა მეორე დიდი, თაბაშირის ფიცქის პატელიდან, ოთხი ნაცრისფერი. Şen sıxtan qolazı yaxlus. Bau marketi. Çvintan ertad remonti. Martiliya. Universaluri samedicino tsentri, igive onkologiuri klinika, lisis tbazek tavazobt 10%-ian fazdaglebas ekimi spetsialistebis konsultatsiebze, diagnostikur kvlebebsa da manipulatsiebze, kompyuteruri tomografia, rentgeni, ekoskopia, laboratoria, morfologiuri kvleba minimalur droshi, simsimnuri markerebis gansazgvra sisxlshi. Mimartvis formis asagebad mimartes tkveni munitsipalitetis kalta otakhebs. Klinikaşı asebe funksiyonirebs gadaudebeli samedisino daxmarebis, ambulatoriuri, kirurgiuri, paliativuri, sxivuri da kimioterapiis ganqopilebebi. Çön gamovirchevit profesionalizmit, mravalzliani gamotsdilebit, ultratanamedrove aparaturit da xelmisatsdomi fasebit. Gvandet tkveni jamrteloba, dagvikavshirbit 0212 214 64 44. Grandiozuli aktsiebis seria ganakhlebul balneologiul kurortshi. Revolüsyonlu lazerli apelasyon aparatı, soprano platinum sami teknoloji et manipulasyon, aqua aerobika, yoga, fitnessi, deluxe sauna da dahruli auze. Kolodak bu ne brevi gogirdovani mineral oluyor bazanemiz. Sampurnalo talahis, para pinis aplikasyon ebit, fizyoterapi ulu prosedür ebit, kalkoşa masaj ebit, ta kvalifikasyonlu samedicino personalizmom sakur ebit, inkurnebam telirgi dava debebi, artriti, poliartriti, motehilub ebit da posttramvuli mdgomareoba. Kucinatlavis davadebebi, gastriti, tormetkoca anatlavis skuli, holecestiti, centraluri nervuli sistemis davadebebi, nevrozi, nevrostenia, kinokologiuli davadebebi, periferiuli nervuli sistemis davadebebi, nevriti, işiazi, herhemlis osteohondrozi, urologiuli davadebebidan prostatiti, cistiti, uretriti, nyuterebatatsulis davadebebi, simsukne, şakriani diabeti, çiqvi, kulsis darta davadebebi, khelkuris davadebebi, haimoriti da laringiti, kanis davadebebi, psoriazi, ekzema, Tbilisi'nin snobili balneologiuri kuroti dedakalakis tentshi mis uzueles ubanshia gantavsebul misamarti abanutubani Tbilisi Gorgaslis kucha nomeri 9 telefoni 32 2 43 90 გათბობა და ცხელიწყლის სისტემა ბოშისაგან გარანტია 3 წელი განვადება 0% კომპანია ქებული კლიმატი დაგვიკავშირდით 24 04 04 Холод Элит Электроникში საუკეთესო ფასები ბოშის ტექნიკაზე. შეიძინე ჩასაშენებელი კომპლექტი 8 სლარამდე ფასდაკლებით. ხოლო გასქური შეძენის შემთხვევაში აირჩიე საჩუქარი. ბოში შექმნილია ცხოვრებისთვის. ბოშის მაცივრების საუკეთესო არჩევანი Элит Электроникში. შეიძინეთ 12-იანი განვადებით თვეში 85 ლარიდან. ბოში შექმნილია ცხოვრებისთვის. საიმედო და უსაფრთხო გაზის გამათბობლები Элит Электроникში. შეიძინეთ 389 ლარიდან და ისარგებლეთ 12-იანი უპროცენტო განვადებით. შეიძინეთ Samsung-ის ტელევიზორები Элит Электроникში და მიიღეთ 500 ლარამდე სასაჩუქრე ვაუჩერი ან Samsung-ის მობილური საჩუქრად. Yeni ilə 4 gün qalıb və Marneolin mərkəzi bazarında xalq çoxluğunu gün ərzində görmək olar. Əhalinin bildirdiyinə görə yeni il bayramına görə ərzaqların qiyməti artıb. Yeni il qabağı ərzaqlarda qiymət artımı var. Əmək haqlarında heç bu qədər artım olmur. Əhali çətin vəziyyətdə yaşayır. Ərzaqlarda artım hiss olunacaq qədərdir. Sanki qiymətlər odalıb. Əhali istədiyi qədər ərzaq ala bilmir. Her şeyin kıymeti demek olar ki 10 defa artık. Herkesin gelinini tebrik ederim. Esas produkt ise yaxşı. Yüzleri hiç yetermiş, ne alıysan yüzleriye. Hiç ne de düşünmür. Ət, qoz, meyvə, şirniyat, içkilər, çürçxelə yeni il süfrəsinin əsas tərkib hissəsidir. Lakin yerli sakinlərin dediklərinə görə kiçik gəlirlə yeni il süfrəsi elə də ürəyəçən olmayacaq.
Çalışırıq hər şeydən az-aza, lakin pulumuz çatsın. Yeni ildə əksinə qiymətlər aşağı düşməlidir ki, əhali hər şeydən ala bilsin. Təbrik edirəm Gürcüstan xalqını, xoşbəxtlik, can sağlığı və bol bərəkət arzu edirəm. Heç şey yox. Eyni qiymət. Söz yerim, şılayım. Nəfəsi. Nəfəsi, bəs elə belə? Elə belə, otlar. Lobyamız neçədir? Lobya 5 lari. Sarımsaq? 5 lari. Yeni bayramdan hamımız təbrik edirik. Təzə-təzə illərə çatsınlar. Qiymətlər qalxıbdır, çoxdur. Hər şey bahalaşıbdır. Elə bayram deyirlər ki, ona görə deyək ki, hər şeyin qiymətini qaldırıblar. Produkt da qalxıb, bütün meyvələr də qalxıb. Almaq olmur ki. İndi gətmişəm 100 lari. Biraz produkt aldım, biraz şirniyyat aldım, meyvə aldım, elə 100 larım getdi. Yetərlidir mi? Yetmədi ki. Yetərli olmadı. Hələ yenə alası oldum biraz. Bu yeni ildə bütün hamıya can sağlığı arzuluyuram. Gələcəkdə işlərin hamının avand olsun, bütün gözəllik hamı üçün olsun. Balabəy Qızbəsova 2015-ci ilin noyabrın 13-də həbs qəti imkan tədbiri görülür. Məhkəmə onu 1 il 6 ay müddətinə azadlıqdan məhrum edir, 4 il isə icbari iş kəsilir. Balabəy Qızbəsov 2014-cü ilin sentyabrın 2-sində Marneul Bələdiyyəsinin Alqet kənd sədri vəzifəsində çalışıb. O, Marneoli televiziyası ilə söhbəti zamanı qeyd etdi ki, 2016-cı ilin martın 2-sində Gürcüstan prezidentinin sərəncamı ilə əf edilib. Kəsilən icbari iş isə 2017-ci ilin iyunun 11-də ölkə başçısının qərarı ilə qaldırılıb. Alqet ərazi birliyinin sədri işlədiyim vaxtda 2014-cü il sentyabr ayının 2-sindən başlamışdım. Bu işləmə müddətində bu vaxtlarda 5 kənd arasında müəyyən lazım olan işlərin hamısını lazımı qayda, lazımı çərçivədə, dövlət səviyyəsində və öz imkanlarımızdan istifadə edib, yararsız olan yerlərin çox hissəsini bərpa elədik. Xalqın köməyinlə Alqet əhalisinin Sabir kənd, Təzə kənd, Əziz kənd, Hacisə kənd, xalqlar arasında mən işlədiyim vaxtda xalq arasında xalqın yaxşı münasibətlərini, yaxşı hörmətini mənimsəmişdim. Və xalqla bir yerdə, cavanlarla, ağsaqqallarla bir yerdə günlər təyin eləmişdik. Hər bir kənddə çatışmayan cəhətlərini, qayırlası işlərin hamısını onlarla məsləhətləşib bir yerdə söhbət edib o işlərin öhdəsindən öz köməkliyimizlə, xalqın köməkliyinlə, rayon rəhbərinin köməkliyinlə lazım olan işlərin tədricən öhdəsindən gəlirdik. Bu 2015-ci ilin 2015-ci may ayının 18-inə kimi davam edildi. İşlərimiz də yaxşı gedirdi, amma bu müddət arasında mən tez-tez naxələb qüvvələrə rast gəlirdim. İndi onu ayırt elə bilmədim ki, bu oppozisiyadır, müxalifətdir və yaxud hakim qüvvələrdəndir. Mən qarşılaşdığım işlərinə hansı ki minusları gözləyirdim, onlara öz etirazımı bildirirdim. Öz etirazımı bildirirdim ki, bu nəsə işimə naxələb gətirə bilər. 2015-ci ildə 2 nəfər şəxs 2 ay müddətində gecə gündüz gəldilər, getdilər. Bunu müxtəlif qüvvələr var idi, amma bu şəxslər tez getdi, gəldi. Dayı bizə nə bilim, kənddə mal alıcısı, heyvan alıcısı eləyirik. Bizə lazım sənəd köməkli ilə gedib gəlib bu sənəti tələb edirdi. Mən də bunlara rədd cavab verirdim ki, ay oğul, əgər gəl gör kəzdir görüm sən kimdən alırsan bu malı, heyvanı, sənin belə bir hüququn varmı? Bir neçə dəfə bu işlərlə mən özüm məşğul oldum. Nəhayət
2015-ci il mayın 18-ində üzür yerindeydim. Oradan dəfələrlə mənə çağırdılar ki, sizin işimiz var, sizin işimiz var. Nəsə mən də elə yəqin ki, mənim də səhvim oldu. Başa düşənmədim də yalvar yaxaş elədi ki, bizə sənət lazımdır, axtarışdırma sənət lazımdır. Bu sənəti də onlar hansı ki yaramaz bir şəxslərdir, orqanla əlaqədar işləri görüb, nəsə mənim bu işimin davam eləməsinə nəsə kimsə zəhlənkar yanaşmışdı. Məqsəd nə idi? Məqsəd, mən özüm də başa düşə bilmədim, məqsəd yəqin ki, hansı qüvvətsə istəmirmiş mənim işləməyim üçün, mən elə başa düşdüm. Yalnız elə bir iş ola bilər, ayrı bir başqa iş mən gözdən verdim. Bir il altı ay həbsxanada yatmaq və 4 il icbari iş vermişdim. Bu prosesin 2015-ci ilin noyabr ayının 13-ündə oldu. Sonra 2016-cı ildə mart ayının 2-sində prezidentin sərəncamı ilə məni əfv elədi, azadlığa buraxdı. Mən də azadlıqda bu özümün lazımı davranış qaydalarımı dövlətin qanunlarına riayət elədim. Öz təsərrüfatımla, öz maldarlığımla, əkinçilik sahəsi ilə məşğul oldum. 2016-17-ci ilin iyun ayının 11-ində prezident yenə mənə əfv elədi, icbari işimi götürdü. Mən bunu da sizə çatdırmaq istəyirəm ki, bu günə kimi dəfələrlə mənə süd oldu. Ondan sonra mən dövlət qarşısında təmiz olduğumu, yəni bu hadisənin baş verməsinin provokasiya olduğunu dövlət də məni bu səbəbdən bağışladı və hal-hazırda mən təmizəm, heç birinə sud məsələsi var, məhkəmə məsələsi var, nə də sudi müstəhdət, sudiyumuz işimizin yox. Bəli, adımız təmizliyə çıxdı. Bəs sizdən belə nə etmə fikriniz var? Mən gene burasını da deyim ki sizə, mən oradan çıxandan sonra gene Gürcü Arzusu Partiyasında mərkəzi ştabda çalışmışam günü büyünə kimi və dövləti dəstəkləmişəm. Səhifə, insan səhifsiz ola bilməz. Bu səhifə yol verdik. İndi mən gene istəyirəm ki dövlət işində hərəkət edirəm, işləyəm və öz işlərimi davam etdirəm. O şəxsləri mən çox tələb elədim. Heç kim məhəl verən olmadı. Məhəl verməyə olmadı. Çünki ola bir yaramaz insanlar idi. Biri Türk vətəndaşı idi. Türk vətəndaşı. Onu izah olunmadı ki, o nə işlə məşğuldur və nə işə baxıb. Bir də mən bir sıravi, adi bir kənd sakin. Sizə ona görə mən müraciət elədim ki, xalq bilsin ki, mənim heç bir günahım yoxdur. Mən təmizəm. Əvvəldən nə təri təmiz işləmişdim, elə də işimi davam eləmək istəyirəm. Və mən əminəm ki, xalq da bu mənim təmiz olduğumu, nə cür işçi olduğumu yaxşı bilirlər. Vaxtda əmindirlər ki, mən həmən işləri gene öz ötəlimə götürüb işləyirəm.